milli mərami, həm müstəqilliyimiz, onun qorunması, həm vətənimizin bütövlüyün bərpa eləmək. Ona görə Azərbaycanımız yaşadıqca, çünki onların amalı Azərbaycan idi, amalımız yaşadıqca, onların amalı yaşadıqca, onlar da yaşayacaqlar. Dəfində iştirak edənlərə həmişə deyirik ki, zəhmətinizi halal edin. Amma şəhid dəfinində isə biz şəhidə üzümüzü tutub deyirik ki, sən bizə halal elə gedin. Əslində onlar baxır bizim halımıza indi ağlayırlar ki, biz bilmirik aqibətimiz nə olacaq. Amma onlar elə bir tarix yazdılar ki, o tarixlə Azərbaycanı və Azərbaycan sevərlərin başımıza elədir. Bundan böyük fəxir yoxdur, bundan böyük fəxarat yoxdur. Mən dünən şəhidin dəfnində dedim, Həzrəti Əli əleyhissalam buyurub bu sözü. Deyib, mənim üçün 1000 zərbə ilə, 1000 yara ilə şəhid olmaq yataqda ölümdən yaxşıdır. Bəli, indi ürəyimiz yanır, bizim də gözümüzdən yaş gəlir, amma zərrə qədər sarsılmaq olmaz. Çünki bizim düşmənimiz var, düşmənimiz olduqca da gərək biz daima o yadıza gəlir də müharibə şəraitində necə idi? İndi də elə, əlhəmdülillah, bu halımızı qoruyub saxlamalıyıq. Əzizlərim, qətiyyən sarsılmaq olmaz, qətiyyən məyus olmaq olmaz. Çünki, yenə deyirəm, bizim şəhidlərimiz, bizim ordumuz başda Ali Baş Komandan olmaqla elə bir şərəfli tarix yazdı. Uzun illər idi, 100 illər idi biz bu cür şərəf yaşamırdıq. Millət kimi, əlbəttə tək-tək, əlhəmdülillah, hamımız şərəflidir. Millət kimi biz bu şərəf... Onunla birlikdə hurmaqsı orqanları iştirak edirlər və ümumiyyətlə şəhidimizin dəfnində iştirak edənlər bir-birimizin ölənlərinin ruhuna bir gözəl salavat edirlər. Hörmətli dəfn iştirakçıları, biz bu qəbristanlıqda ikinci şəhid balamızı son mənzilə yola salırıq. Ağırdır, təbii ki, çox ağırdır. İndi ata Teymur getdi, maşım bəzəmədim dedi. Mən Rəfailin bükülüb gəldiyi bayrağı bütün şəhidlərimizdə olduğu kimi öpüb verəcəm, qardaşına verəcəm. Çox sağ olun, vətən sağ olsun. Mən də nə deyə bilərəm, vətən sağ olsun. Torpaqlarımız uğrunda, torpağı olmayanın namusu da olmaz. Bu günləri biz bütün dünyada ad çıxartdıq. Biz fəxr eləyirik. Mən fəxr eləyirəm, belə övlad böyütmüşəm. Bir də müəllimlərinə onu təşəkkür eləyirəm. Vətən sevgisi onun qəlbində yaradıb. Mən bir oğlum yox, lap canımı da verərəm torpaq oğluna. İkinci övladımı birinci səfərbərliklə əlaqədar cənab prezidentin sərəncamından sonra 21-i birinci avtobusdan Masallı Çağrış İdarəsindən göndərmişəm. Mən öz canımı da bu torpaq uğrunda bundan sonra verməyə hazıram. Bravo, bravo. Torpaq uğrunda.